Hər birinizi salamlayırıq əziz xanımlar. Sizlərə yeni həftə üçün kətan dəstlər təqdim edirəm, yeni kolleksiya. Gənc kolu xanımlarımız üçün belə bir gözəl üçlü dəstlər gəldi yeni. Təqdim olunan kolleksiya 42-50 ölçü aralığındadır. Belə bir ekskluziv gözəl modellər almışıq. Artıq yaydır və podiumda yay kolleksiyası təqdim olunur. Yeni həftə üçün yeni gözəlliklərlə vitrinlərimiz hazırlanıb. Sizləri gözləyir, hər birini daha yaxından görməyə, Primerkaya hər birinizi dəvət edirik. Belə gözəl bir-birindən özəl dəstlər almışıq. Bir modelin bir neçə rəngi ilə təqdim olunur, gözəlliklərlə doluyuq. Baxın, kətanlardır, belə gözəl-gözəl kətanlar almışıq. Baxın, belə modellərimiz genişdir, zəngin seçimlər var. Xanımlar, hər birinizi bir daha salamlayıram podiumdan, gözəlliklərlə dolu podium vitrinlərimiz yeniləndi. Sabah yeni həftə üçün kətan belə bir qrup yaratdıq. Belə stent boyu kətan çeşidlərimizdir, artıq yaydır. Bir-birindən gözəl modellər podiumda təqdim olunur. Yeni həftə üçün yeni gözəlliklərlə sizinləyik. Təqdim olunan kolleksiya 42-50 ölçü aralığında və 50-60 ölçü aralığında təqdim olunur. Bir-birindən özəl, bir-birindən gözəl modelləri almışıq. Hər zövqdə, hər stildə modellər var. Hamısı da yeni gəldi. Türkiyənin son kolleksiyası podiumda cəmlənib.